Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsindən növbəti video dərsimizə başlayırıq. Açıq kitablarda səhifə 82-ni mövzumuzun adı mənfi ədədlərin toplanmasıdır. Çox asan mövzudur bu. Həmişə bu sözü deyirəm çünki bu mövzular doğrudan çox asandır. Yəni şişirdmək üçün deyirəm ama çox asan. Doğrudan çox asandır. Baxanda görəcəksiniz. Mənfi ədədlərin toplanması ilə müsbət ədədlərin toplanması belə qeyri-adi bir fərq yoxdur. Sən müsbət ədədləri toplaya bilirsən də, düzdür? 3 üstə gəl 5 neçə eləyir? 8, düzdür? İki tane de mənfi ədəd veribsə sənə, mənfi 3, üstə gəl, mənfi 5. Eyni qayda. Sən bu mənfilərə fikir vermə. Bunların moduluna bax da. Yəni bu mənfi 3 modulu neçədir? Müsbət 3-dür. Mənfi 5 modulu neçədir? Müsbət 5-dir. Topla onları. 3 ilə 5 topunun cavabı neçədir? 8, düzdür. Amma mənfini qoymağı da yaddan çıxarma. Yəni iki tane de mənfi ədəd toplayanda adi qayda bunların modullarını topla. Sonraki mənfini qoy. Çünki mənfi ədədlərin cəmi mütləq mənfini verməlidir. Belə fikirləşdə iki dənə pis adam, mənfi xarakterli adam belə yadda qalar da birləşsələr yaxşı iş ortaya çıxa bilməz axı müsbət iş. Tezdən mənfi bir iş görəcəklər. İkisi də mənfidir də, ikisi də pis fikirli, mənfi düşüncəli adamdır, düzdür? Bu da mənfidir, bu da mənfidir. Birləşsə cavab mütləq mənfi olmalıdır. Sən adi formada bunların modullarını topla və cavabın qabağına mənfi qoymağı unutma. Çünki iki dənə mənfi ədəd toplayanda 100% cavab mənfi olmalıdır. Modullarını topla, qabağına mənfini qoy. Bu qədər sadə. Budur mövzu. Çox asan mövzudur. Gəlin kitabdan da oxuyaq, sonra keçək tapşırıqlara. Çox sürətlə həll edəcək, çünki çox asan. Adi toplama əməlidir. Ədəd oxu üzərində mənfi 3 ədədindən 4 vahid sola doğru hərəkət edilərsə, bax, mənfi 3 ədədindən, bax, burada göstərə bilər, 4 vahid sola doğru. Yəni ki, üstünə mənfi 4 gəlirlər də, bu o deməkdir. Çünki üstünə mənfi 4 gəlsə, mənfi 4 solda da axı. Bu üstünə müsbət 4 gəlmirlər ki, müsbət olanda sağa doğru gedir. Üstünə mənfi gəlsə, deməli sən sola getməlisən. Yəni, mənfi 3-ün üstünə bana mənfi 4 gəlir. 1, 2, 3, 4-dən sola gedirik, cavab mənfi 7 alınır. Məntiqi buradandır, görürsünüz. Yəni, mənfilər üstünə mənfi gəlindir, olsa sola doğru gedirsən. Sola doğru getdikcə də nə olur? Bunların modulu artır. Ona görə mənfi ədədləri toplayanda, hələ modullarını toplayırsan, qabağına mənfi 7-ni qoyursan. Neysə. Devam edelim. Mənfi 7 ədədi alınır. Gördüyü gibi. Sonra da eyni qayda ilə mənfi 39 ədədindən 6 vahid solda mənfi 45 ədədi yerləşir. Bir tane de başka ədədi göstereyim. Bu mənfi 39'un üstünde mənfi 6 gəlirlər. Mənfi 6 kiçildir də. Mənfi 6 balaca da sola doğru getməlidir. Yəni mənfi 39'dan sola getməliyəm. Yani 1, 2, 3, 4, 5, 6 vahid sola gəlində görürüm ki, mənfi 45'e gelip çıxır. Yəni mənfi 39 ile mənfi 6 gəlində cevap mənfi 45 alınır. Bir neçə dəfə belə həll eləyəndən sonra görüblər ki, yəni hələ bunu biz belə toplaya qabağına mənfi qoyaq da, yəni hasan bir yol çıxardıblar, bax bu cür bu modellərdən o qayda çıxıb. Qaydanı burada deyirlər, mən sizə bayaq deyim qaydanı. Mənfi ədədləri toplayarkən onların modulunu toplayıb, qarşısına mənfi işarəsi yazmaq lazımdır. Və zaman bax, mənfi 99 ilə mənfi 21 gəlmirlər, mənfilərə fikir vermədən adi formada 99 ilə 21 toplayıblar, qabağına da mənfi mütləq olmalıdır cavabı alandan sonra. Cavabı alınıb 120, mənfini də qoyublar qabağına olub mənfi 120. Və ya burada bir neçə ədədi görə toplayırlar. Mənfi 211, mənfi 58, mənfi... Hamısı mənfi olanda aiddir ya bu qaydamız. Bütün mənfi ədədləri toplayanda bərabərdir. Modulları bunun neçədir? 211-dir, bunda 58, bunda 89, bunda 42 var. 211, 89, 58, 42 bunları toplayıblar və qabağına mənfi qoyublar. Cavabı alandan sonra da görürlər ki, cavab mənfi 400 alınır. Eyni qayda da burada. Bunun modulu 292-dir, bunun modulu 139-dur. Görürsünüz, müsbət 292, 139 toplayıblar. Alınan cavabın qabağını da mənfi qoyublar. Mənfi 431. Bu qədər sadə. Sonra qeyd kimi aşağıda yazılır ki, toplanan yer dəyişmə və qruplaşdırma xassələri mənfi ədədlər çoxluğunda da doğrudur. Yəni ki, biz normalda məsələn deyirik ki, 5 üstə gəl 3 bərabərdir 8 və toplanan yerini dəyişəndə 3 üstə gəl 5 də bərabər olur 8-ə. Düzdür? Müsbət ədədlərdə bunu dedik. Mənfi ədəd də eyni şeydir. Yəni, mənfi 5 üstə gəl, mənfi 3 neçə eləyir? Bilirsiniz də, modulca 5, modulca 3, topladım cavab oldu 8, qabağına mənfi qoydum cavab oldu mənfi 8. Düzdür mü? Bunların yerini deyiş, mənfi 3, üstə gəl, mənfi 5. Yenə də cavab mənfi 8 alınca, bax, topla. Modulu 3, modulu 5, 3 ilə 5 topladı 8, mənfini də qoydum qabağına mənfi 8. Görürsünüz, yerlərin deyişəndə qiymət dəyişmir. Yəni ki, bu formada. Toplanan yer dəyişmə xassəsi mənfi ədədləri toplayanda da ödənilir. Həmçinin qruplaşdırma xassəsi də. Yəni ki, bizə verir, məsələn, mənfi 3 üstə gəl, mənfi 5 üstə gəl, mənfi 7. Sən ürəyin istəsə birinci bu ikisini toplayıb, sonra bunu toplaya bilərsən. Yəni, arzıqla getməsən də olar. Mənfi 3 üstə mənfi 7-ni gələrəm, 3 üstə gəl, 7-i 10 eləyir. Sonra üstünə bunun modulunu 5-i gələrəm, olar 15. Düzdür, cavab olur 15, amma mənfini də yazmağı unutmuram. Mənfi 15. Bu qədər sadə. Lövhəni təmizləyək, keçək çalışmaları həll eləməyə. Çalışmaları da ki, çox rahat həll edəcəksiniz, buna əminəm. Hələ şifahi üstündə yazaq da, gəlin bunu böyüdüm,
Qələmi nazikləşdirək, üstündə yazaq. Qələmi də nazikləşdirək, getdik bura. Mənfi 8 gəl, mənfi 3. Neydi? 2 dən mənfi toplayanda modullarını topla. Modul bunun 8-dir, bunun modulu müsbət 3-dir. 8-dən 3 toplayanda cavab edir 11. Mənfini də qoydum qabağına. Bu qədər sadə. Bərabərdir. Burada 14-dən 13 topladım 27. Qabağında mənfini qoydum. Mənfi 27. 100 ilə 150 topladım 250. Qabağında mənfini qoydum. Mənfi 250. Bunun modulu 12-dir. Bunun modulu 21-dir. 12-nə 21 topladım 33. Qabağında mənfini qoydum. Modulu 43-dür, modulu 56. 43 ilə 56-nı toplayanda cavab olur 99. Düz topladım 99. Mənfini də qoydum qabağına. Vəssalam. Yenə 2 dənə mənfi də toplanılır. 2 dənə mənfi də toplayanda gəldi modulu 59, modulu 41 cavab olur 100. Bunların modullarını toplayanda mənfini qoymağı unutmayın. Mənfini də qoydum qabağına. Cavab oldu mənfi 100. Modulu 19, modulu 801. 801 ilə 19 toplasam cavab olur müsbət 820, amma mənfini qabağına qoymağı unutmuram. Mənfi 820. Eyni qayda 103, 307 cavab oldu 410. 410. Mənfi, mənfini unutma. Həmişə qoymalısan. 2 dənə mənfi ilə toplasan cavab mənfi alınmalıdır. Modullarını topla, mənfini qoy. Nə var ki burada? 86 ilə 8 topladım. Bu modul 86, bu modul 8-dir. Cavab olur 94. Mənfini də qoyuram qabaqlarına. Mənfi 94. Keçdi ikinciyə. Burada dip hesabların eyni qayda ilə 364 ilə 78 topla. Bunun modulu 364-dür, bunun modulu 78-dir. Mən şifahi toplumun vaxt gelmesin. 434, 442 səhv eləmədimsə, siz yenə toplayın, birdən səhv eləyərəm. Sonra qabağında mənfini qoyuram. Keçdik bura. Burada bu ədədləri toplayırsınız. Daha mən 3 saat baş beynim gelmesin burada. Toplayırsınız, 6-6 yazıb. Cavabı tapandan sonra qabağına mənfini qoyursunuz. 600 ilə 400 topladığı cavab oldu 1000. Modullarını topladı. Bunun modulu 600-dür. Bunun da modulundan 400 çıxır. Qabağına mənfini də qoyuram mənfi 1000. Burada bu ədədləri, müsbətlərini götürün. Yəni ki, modullarını. Bu ədədlə bu ədəd topla 6-6 cavabı aldın nəsə, qabağına mənfini qoy. Yəni, niyə burada vaxt edirik ki? Keçdik 3-cü tapşırığa. Bir toplamanın qruplaşdırma xassəsindən istifadə balcılaşdıraq artıq. Qələmdə qalınlaşdıraq. Keçək həlləri ağ kağız üzərində göstərək. Birdən ikini həll eləmişik, üçüncü tapşırıqdayıq. Deyir ki, toplamanın qruplaşdırma xassəsindən istifadə etməklə əlverişli yolla hesablayın. Hesablayaq da. Qruplaşdırma xassəsi. Baxıram ki, onsa modulları tapıb toplayacağım da 4600-ün üstünə 3400 gələcəm, üstünə 367 gələcəm. Amma daha rahat yolum budur. Baxın, birinci bu ikisini toplayaram. Çünki bax, bunun sondakı 3 ilə bunun sondakı 7-ni gördüm. Biləm ki, bunları toplayan nəsə yuvarlaq bir ədəd yaranacaq. Çünki 3 ilə 7-ni toplayanda 10 olur. Deməli, 0 yazıq nəsə yadda. Deməli, nəsə yuvarlaq, axırı 0 ilə qıtaran ədədlər yaranacaq. Ona görə birinci bu ikisini toplayaram. Yazıram bax, A bəndi. Birinci bu, mənfi 4633-ün üstünə mənfi 1367-ni gələrəm. Sonra aldığım cavabın üstünə mənfi 3400 gələrəm. Yəni, yerlərini dəyişdim, bu cür qruplaşdırdım bunları. Bərabərdir. İndi bunları toplayanda, 2 dənə mənfi toplayanda modulu 4600, modulu 1367 mənfini indən qoyum. Bu ikisini toplayayım da. Cavab olur 7800. Yəni 7000 nədir? 5800. 4000. Bir dənə qoy, dəqiq baxım. 5000. 5000. 6000 nədir? Mənim beynim gedib doğrudan. 4000, 1000, 5000, 5900. 6000 nədir? Cavab edir 6000. Burada bu ikisini toplayanda cavab oldu mənfi 6000. Düzdür mü? 5600, 5990 neçə, 5000, 6000 düzdür. Bunun cavabı mənfi 6000, üstünə neysə gəlməli, mənfi 3400-ü. Yenə də eyni qayda ilə, rahat da artıq mənəsin, bunun modulu 6000-dir, bunun modulu 3400-dür. 6000 ilə 3400 toplayam cavab 9400 olur və mənfini də qoyuram qabağına. Bu oldu A bəndinin cavabı. Keçdik B bəndinə. Bu üçünü də toplamaq lazımdır. Baxıram, bunun sonu da 4-dən qıtarır, bunun sonu da 4-dən qıtarır. Yox, bu ikisini toplamaq mənə sərf edir. Çünki burada 14-dür sonu, burada 86. 14-dən 86 toplamda 100 yaranır. Nəsə yuvarlaq bir ədəd yaranacaq. Birinci bu ikisini toplayacağım. Yazıram, mənfi 3214, üstə gəl mənfi 6786. Sonra alacağım cavabın üstündə gələcəm. Bu birinci yazılan mənfi 30.084 ədədini. Mənfi 30.084. Bərabərdir. Bunları toplayırıq. 3.000, 6.000, 9.000, 900, 10.000 edir cavab. Modullarını toplayanda bunların cavab olur 10.000. Yəni 3.214 moduldur. Bu modulu 6.786'dır. Toplayanda olur 10.000. Mənfini də unutmuram, yazıram mənfi 10.000. Bunun cavabı oldu mənfi 10.000. Üstə gəl bu ədəd.
Mənfi 30 min, mənfini yaddan çıxartdım, 84. 30 min, 10 min, neçə olur? 40 min də. 40 min, 84 olacaq cavab. 40 min, 84. Mənfisini də qoydum qabağına. 2 dənə mənfi də topladım, modulunu topladım. Sonra mənfisini qoyduq qabağına. Bu oldu B-nin cavabı. Keçdik C-yə. Burada 3 nədə də var. Baxıram, birinci elə bu ikisini toplasam mənə sərf eləyir. Daha 3 sat köçürmürəm bundan. Bunu köçürürsüz, bərabər ardını yazıram. Bu ikisini toplayanda, bak bunu köçürürsünüz de, sözü ben daha köçürmedim. Bu ikisini toplayan cevabı ne olur? Bunun modulu 8083, bunun modulu 4517. Bu ikisinin modulunu topluyorum, cevap olur 12600. 12600, mənfini de unutmuram. Mənfi 12600. Modulunu topladan sonra mənfini koydum. Üste gel, bunların cevabının üstüne gelmeli. Mənfi mini, mənfi mini. Nesi olacak cevap? Modulu 12600'dü, modulu 1000'di. Topluyorum olur 13600. Mənfini əlbəttə unutmuram. Buraya yazıram. Mənfi 13600 hesabı qurtardı. Ben bu sentezden yoxlayayım ki, səhv getməsin. 12517, 12597, 12600. Düzdür. Düz toplamışam. C bəndində işimiz bitti. Bir tane lövhəni silim ki, C bəndi içinde yer olsun. Sildik. C bəndində buradan yazaq. Bu C bəndi. C bəndində de 4 tane ədəd verib. Birinci hansıları toplayaq. Baxıram, baxıram. Bunun sonu 3'dür, bunun sonu 7'dir, bunun sonu 1'dir, bunun sonu 9'dir. Bəli, hələ belə. Bu ikisini bir toplayırsınız, bu ikisini bir toplayırsınız. Sonra bunun cavabını da üstündə bunun cavabını gəlirsiniz. Mən bunu daha toplamıram. Çox vaxt gelmesin. Alt-alt yazıp toplamağı özünüz də bacarırsınız. Silirəm bunu, keçirəm 4-cü tapşırığa. Bir dəqiqə. Bunu hamısını seçim. Delete. Qələmi də götürdük. Dördüncü tapşırıqda görək ne deyim. Mənfi ədədlərin toplanması qaydasından istifadə etməklə. Bilirik ki bunu görək ne eləmək lazımdır. Xərclənmiş ümumi məbləği hesablayın. Xərclərin miqdarı mənfi işarə ilə göstərilə bilər. Əla, dördün A bəndi. Deyir, yanvar ayındakı xərc 333 manat, fevral ayındakı xərc 432 manat. Neyi tapmalıyam demişdi? Yazım ki, xərclərin ümumi məbləğini. Yəni, mənfi 333, deyir, bax, xərcləri mənfi ilə göstər. Mənfi 333 olub xərc. Bir de ki, fevralında ki, mənfi 432. Mənfi 432. İkisi birinin ne kadar xərci toplanmasın, bunları toplamaq lazımdır. Ve salam. Çünkü deyim ki, ümumilikdə xərclənmiş ümumi məbləğ hesablanır. 333 xərci olub, 432 xərci olub və mənfi 333 deyirəm. Buna da mənfi 432 deyirəm. Çünkü deyim ki, xərclənin miqdarı mənfi ilə işarə ilə göstərir. Ve indi bunları toplayıram. Toplayan ne olacak? 333-ün üstünə 432-ün gələcəyəm. Modulları toplayacağım. Cavab olacaq 765. Mənfi də neyləyəcəm? Qabağına yazacağım. 400, 300, 765 düz. Keçdik B bəndinə. Birinci rübdəki xərc filan qədər, ikinci rübdəki xərc filan qədər. Bunlar ikisi birinə qədər olacaq, onu tapacağım. Yəni xərci mənfi ilə göstərəm. Mənfi 2434 deyə bilər birinci rübdə. Bax, ikinci rübdəki xərcdəki mənfi 4532. Mənfi 4532. İkisi birinə qədər olacaq, bunları toplamalıyam, topluyuram. Modulca 2434'dür. Bunun modulu 4532'dir. Bunların modullarını topluyorum şifahi veya alt alt toplayabilirsiniz. Cevap olur 6966. Səhv eləmədimsə. Yoxlayarsınız kendi alt alta. Bakın 4000, 2000, 6400, 6000 səhv eləmişəm. Yox, 6966 düzdür. Mənfini unutmuşam, unutmamışam. Yazıram, yazdım. Keçdik C bəndinə. Birinci ve ikinci rübdəki xərc birlikdə 9 milyon manatdır. Bir ile iki bir yerde. 3 ve 4. rübün her birindeki xərc 4'te 1 milyon manatdır. Deməli, mən neyin eləməliyəm? Xərcin mənfini göstereyim. Birinci rübdeki oldu mənfi 9 milyon. Milyon necə yazılır? 9 yanında alt tane 0. Bunu bir üstüne mənfi 9 milyon. Bu iki rüb bir yerdədir. Üçüncü rübdə isə və dördüncü rübdə. İkisi bir yerdə demir ha. Bu da burada ikisi bir yerde demişti birlikte. Burada dedik ki 3. ve 4. rübün her birindeki xərci 4'te 1 milyon manatdır. 4'te 1 milyon manat ne demeydik? Ben bir kenarda göstereyim. 4'te 1 milyon ne demeydik? Yani ki 1 milyonun 1, 2, 3, 4, 5 1 milyonun 4'te 1 hissesi demeydik. 1 milyonun 4'te 1 hissesini tapmak için biz neyini edirik? 1 milyonu 4'e bölüp 1'e vururuz. 1 milyonu da 4'e bölüp 1'e vuranda cevap olur, deməli 25, 4 tane de 0 yanında 250 min. Cevap olur 250 min. Yani ki 4'te 1 milyon, 4'te 1 milyon 250 min demektir. Tezden deyirəm, birinci rübü ve ikinci rübü ikisi birinde mənfi 9 milyon xərclənib. Üçüncü ve dördüncü rübün her birinde xərc 4'te 1 milyon. Yani ki üçüncü rübü için de yazacağım 250 mini. 4'te 1 milyon 250 min demektir. Üstte gel, dördüncü rübü için de yazacağım 250 mini. 250 min.
mənfilərini yazmamış, ama xərcizə mənfi nə yazır? Deyiblər xərci mənfi nə yazır? Bunu da mənfi yazım. Mənfi 250 min. Və sılan bunları toplayanda modulda bu 9 milyondur. Bu 250 mindir. Bu 250 mindir. Mənfiləri görmürəm elə bil. Toplayıram bunları, cavab ancaq 9 milyon 500 min. 500 min. Mənfini də yazmalıyam. Üçünü birdən topladım modullarını. Sonra da mənfini götürüb qabaqlarına yazdıq. Keçdik C bəndinə. Birinci yarımildeki xərc 37.230 manat. Mənfi 37.230 yazdım bura. Birinci yarımildeki xərc. Düzdür mü? İkinci yarımildeki xərc 21.445 manat. Bu da ki mənfi 21.445. İkisi birinə qədər olacaq, toplayıram bunları. Bərabərdir. Modulca bu 37.230'dur, bu 21.445'dir. Bunu alt alta yazıp toplayabilirsiniz. Cevap 58.675 eləməlidir. Səhv eləmirəmsə 58.675 düzdür. Və mənfini də yazmağı unutmuruq. Cevap oldu mənfi 58.675. Nəhayət 4-cü tapşırıqla işimizi bitirdik. Bu səhifədəki tapşırıqla onsuz çox asandır. Sadəcə toplayırsınız da heç nə. Yəni, burada qeyri-adi nəyini istəyir? Əlimə özünün izahını əvvəldə baxmışsınızsa, heç ardına baxmasanız da onlar rahat şəkildə həll eləyə bilərsiniz. Ona görə burada çox enerji sərf eləməyə ehtiyac da yoxdur. Amma eləyirik də. Birdən kiməsə tam aydın olmaz. 5-ci tapşırıq. Verilmiş ədədləri 2 mənfi ədədin cəmi şəklində göstərin. Nə var burada? A bəndi, mənfi 25. Sən heç mənfini qoy bir ağa. Neçə üstə gəlir 25 eləyər? Beynində fikirləşir. Məsəl üçün, mən deyirəm ki, 10 üstə gəl 15. Hə, vəssalam. Onda bunu belə yazsa, 10 üstə gəl 15 yazma. Mənfi 10 üstə gəl, mənfi 15. Neçə eləyir? 10 ilə 15 toplayıram 25, mənfini də qoyuram, olur mənfi 25. Görürsən, eyni şey gəl çıxdı. B bəndi, mənfi 100. Düzdür, 2 dənə mənfi ədədin cəmi şəklində elə müsbət kimi fikirləşir. Müsbət 100-ü necə taparsan? Deyirsən, 50 üstə gəl 50 və ya çox şey fikirləşir. Əlbəttə bir 40 üstə gəl 60 deyə bilər, birisi 35 üstə gəl 65 deyə bilər. İndi lap 35 üstə gəl 65 yazaram. Onu nə yazacağım? Mənfi 35 üstə gəl mənfi 65. Çünki bunları toplayan doğrunda da müsbət 35 ilə müsbət 65 olur modulları. Toplayan da olur 100. Qabağında mənfini qoyub doğrunda mənfi 100-ü verdi. 2 mənfi ədədin cəmi şəklində göstərdik. C bəndində mənfi 99. Düşünürəm ki, 48-in üstündə 51 gəlsəm, 99 eləyə. Düzdür mü? Amma bunlar mənfi ədədlər kimi göstərəcəm. Mənfi 48 üstə gəl, mənfi 51. Neçə edir cavab? Mənfi 99. Bunu ötəzdə yazmamalıydım, görürük. Eyvi o daha yazdım. Gəldik C bəndinə. Mənfi 1000. 800 üstə gəl, 200 yazaram məsəl üçün. Sən də başqa bir şey yaz. Mənfi 800 üstə gəl, mənfi 200. Neçə eləyir? Modullarını toplayan 800-dən 200-ü 1000 eləyir və qabanı mənfi də qoyuram, mənfi 1000-i verdi. 2 dənə mənfi ədədin cəmi şəklində yazdım. Keçdik D bəndinə. Nə verib? Mənfi 101. Deyirəm 71 üstə gəl 30, 101 eləmir. Hələ belə eləyərəm. Bunu mənfi 71 yazaram. Sən də başqa bir iki ədəd götürə bilərsən, toplanda 101 olsun. Bunu da mənfi 30 yazaram. Və toplayanda, baxın, doğrunda modullar toplanır. 71-in 30 toplanır. Cavab 101 eləyir və mənfinin qabağını qoyur, mənfi 101-i verir. Keçdik sonuncu Y bəndində mənfi 676 hələ ən asandır. 600 ilə 76-ı toplayaram. Mənfi 600 üstə gəl mənfi 76. Sən də başqa bir şeylə. Məsəl üçün deyə bilərsən 500 ilə 176-ı toplayıram. Başqası bir başqa iki nədə bir götürə bilər ki, toplayanda 676 olsun. Neyse, mənfi 600-ün üstündə mənfi 76 gəlində çevir. Modulları 600, modulu 76 toplayanda 676 ilə alınır. Mənfini də qoyur qabağını, eyni ədədə gəlib çıxmış olur. Nə oldu bu ədədə hər birini 2 mənfi ədədin cəmi şəklində göstərdik. Bax, mənfi, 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 2 mənfi ədədin cəmi şəklində göstərdik. Bizdən də bunu soruşmuşdu. Və bu səhifə ilə izahımız bitdi. Bu səhifədə siz məntiq neydi? Mənfi ədədlərin toplanmasını öyrənmək, bunu da öyrəndiniz. Çox asandır. Necə toplayırsan? Modullarını tapırsan, modullarını toplayırsan və salam. Axırda bir dənə qabağına mənfini qoyursan. Bu qədər sadə. Bu video izahı bitirək, bu video dərsi bitirək. Ümid edirəm ki, hər şey rahat şəkildə başa düşə bildiniz. Diqqətinizə görə çox sağ olun. Sağ olun.